sən hər hansı bir xərclik, yəni mal xərclədiyin zaman, dirhəm, dinar, paltar, yemək və bundan başqa hər hansı bir şeyi Allah rızası üçün xərclədiyin zaman, etdiyin zaman buna sənə savab, bunun üçün sənə savab vardır. Əşşəhidu min hər, bundan dəlil nədir? Təbtəği bihi vəcəhəllah, Allahın rızasını umaraq edərsənsə. Ey, təqsidu bihi vəcəhəllahu, vəcəhəllahi əzə və cəl, yəni təqsidu bihi ən təsilə iləl cənnə, hətta tərə vəcəhəllahi əzə və cəl. Yəni bununla, bunları etdiyin zaman sənin məqsədin Allahın üzünün olmasıdır. Yəni, məqsədin odur ki, bununla cənnətə düşəsən və orada Allahın üzünü görməyindir. Ləənnə əhləl cənnəti cəalənilləh və iyyəkum minhum. Çünki cənnət əhli, Allah məni də və siz də onlardan etsin, Allahı görəcəklər. Və Allahın cəmalını tamaşa edəcəklər açıq aydın gözləri ilə. Kəmə yaravna şəmsə sahvan leysə dunəhə səhəb. Necə ki, açıq aydın gündə qabağında bulud olmayan günəşi gördükləri kimi. Və kəmə yaravna əl-qamər leylətəl bədir. Və həmçinin bədirlənmiş ayı gördükləri kimi. Yəni, ənəhum yaravna zəlikə haqqan. Yəni, Allah Teala'nı həqiqi olaraq görəcəklər. Hətta mə təcəlu fi imratik. Hətta yoldaşının ağzına qoyduğun loxmada da. Hətta loxmə ləti tut'imuhə imratəkə tu'cəru aleyhi idə qasadtə bihə vəcəhəllah. Əgər yoldaşına yedirdiyin loxmada da məqsədin Allahın üzü olarsa, buna görə də sənə savab vardır. Mə ənəl infaq alə zəvcəti əmrun vacib. Baxmayaraq ki, yəni ailəni yedizdirməyin vacib olan bir işdir. Ləu ləm tunfiq ləqalət ənfiq əvtalliq. Əgər sən xərcləməsən, sənə deyəcəkdir ki, xərclə, yəni yedir, yoxsa boşa. Və mə hədə fə idə ənfaqt alə zəvcətikə turidu bihi vəcəhəllah əcərək Allahu alə dəlik. Və bununla yanaşı, sən zəvcənə, həyat yoldaşına xərclədiyin zaman, onu yedirdiyin zaman və Allahın rızasını qəsd edərsənsə, Allah Teala buna görə sənə əcir verir. Və kədəlik idə ənfaqt alə əvləri və həmçin evladlarını xərclədiyin zaman, Əv ənfaqt alə ummik, əv alə əbik, anana və atana xərclədiyin zaman, bəl idə ənfaqt alə nəfsikə təbdəqi bidəlikə və cəhətdə özünə xərclədiyin zaman, bununla məqsədin Allahın üzü, yəni Allahın rızasını qazanmaq olarsa, fə inna Allah yutibuqa alə hədə, Allah-u Teala buna görə sənə savab verir.